ki bizim məlumatımız yoxdur. Biz verəcəyik, siz narahat olmayın. Siz yazın ki, bizim heç bir məlumatımız yoxdur. Bunu mən qəbul edəmirəm. Bu bir məktub deyil. Siz informasiya verirsiniz mənə. Siz gələ vermirsiniz ki, niyyət qeyd olunmur. Bilirik ki, qeyd olunmur. Səbəbi də göstərdim. Hansı səbəb? Hansı səbəb? Səbəb orada görünür. Səbəb yoxdur burada. Onu ədliyyə nazirliyinə verir. Bəyəm, biz müraciət edəcəyik. Siz mənim əsaslı izah verin. Heç bir əsas yoxdur burada. Bəs imtinanı ədliyyə nazirliyinə səbəb yoxdur. Səbəb. Ədliyyə nazirliyinə səbəb. Sizə rəsmi müraciət olunub da niyə görəsən səyyar xidmət dayandırılıb. Bəli də. Ədliyyə nazirliyinə sizə rəsmi sorğu gəlibsə. Də gəlib, də götürün. Bu sizin mənə verdiyiniz cavabdır. Ədliyyə nazirliyinə sizə rəsmi sorğu gəlibsə. Sorğu yox. Sorğu göstərilməlidir ki, yəni. Burada göstərilməlidir ki, həmən... Mən yenə vurğulayıram. Rəsmi məktub sizə verilibdir. Hər hansı bir şikayətiniz varsa, ədliyyə nazirliyinə müraciət edə bilərsiniz. Bizə kameralar yığışdırmayın. Siz burada göstərməlisiniz ki, Ədliyyə Nazirliyinin bir dəqiqə, Ədliyyə Nazirliyinin 01.08.2016 tarixli bizə göndərdiyi qərarə əsasən biz bu gündən səyyar xidmət günüdür. Onu dayandırırıq. Burada siz qeyd edəməmisiniz ki, məktubla bağlı əgər dolğun deyilsiniz, yenə də şikayətiniz varsa, yenə də Ədliyyə Nazirliyinə müraciət edin. Siz bu vətəndaşla görüşmüşsünüz bir ay öncə və bir ay öncə qeydiyyata alınıb ki, onun bu gün nikahı olacaq. Olacaq siz Ədliyyə Nazirliyinə müraciət edə bilərsiniz. Yox, bizim sualımız var. Hələ ki, sizlə də görüşəcək. Yox, Ayrıq xanıma bir dəfə dedim, bir də deyirəm. Göstərdiyiniz xidmətə görə də bizə yalan danışmağınıza da görə də sizə ayıb olsun. Çox ayıb. Yaraşmayacaq, bir dövlət məmuruna yaraşmayacaq yalanlar danışdınız bizə, ona görə də sizə ayıb olsun. Gedərik. Orada qoltuq. Ağır istəyirəm. Bugün nikahın almaması ilə sizə hansı zərər dəydi? Zərərlər bugünsü, çünki bugün bütün günü, məlum məsələ, insanın özəl günü olanda, həyatında özəl günü olanda bütün həmin gün üçün də özəl görünmək istəyir, özəl bir şeylər hazırlayır və mən də təbii ki, bir ay ərzində bugün üçün sırf hazırlaşmışdım, bugün üçün bir xeyli hazırlıqlar görmüşdüm. Təəssüf ki, bugün heç bir alınmadı. Ev yox, gələn dəfə alınır. Aa, onda onlar, Manigar xanım, sadəcə yuxarıda bəd ediklərinizi yuxarıda deyəcəz, orada çəşimli bir idi, burada mikrofonda. Siz də içəridə nə dedilər? Bir ay bundan əvvəl müraciət eləndə nikahı nə vaxtı təyin edədilər və bu nikahın təyin olunması günü, yəni dəqiqləşdirməsi kimdən gəldi? Sizdən mi yoxsa asan? Bildiyiniz kimi, yəni hər bir vətəndaş kimi biz də müraciət edirik. Sadəcə bizdə biraz situasiya fərqli olduğundan, Seymur həbsdə olduğundan, yəni ərizələrin daha çox, yəni bir qismini mən öz üzərimə düşən sənədləri həll elədim. O da həbsxana şəraitində bəzi sənədləri hazır elədi. Yəni biz sənədləri verəndə bizim heç bir problemimiz olmamışdı. Yəni ki, tam sənədlərimiz qaydasındadır və bu iyul ayının birində sənəd qəbuluna gəlmişdi və heç bir problemsiz, çox normal şəkildə sənədlərimizi qəbul edədilər və dedilər ki, bir ayın tamamında, avqustun birində nikah olacaq. Biz də təbii ki, ayın birinə hazırlaşdıq. Sadəcə bugün gəldik, son iki gündə artıq nəsə bir oyunların döndüyünü adam hiss edir. Çünki həbsxanaya gah zəng edirlər ki, asan xidmətdən ki, nikah tarixi ayın üçünə keçirilib. Gah mən buradan zəng edib soruşam ki, bu nə məsələdir, necə olur mənim məlumatım olmadan nikah tarixi dəyişirlər. Onlar məlumat verirlər ki, biz belə bir şey deməmişik, problem həbsxanadadır. Sonra həbsxana deyir ki, yox, problem bizə deyil. Asan xidməti. Yəni, anlayacağınız o onun üzərinə atdı, bu bunun üzərinə atdı və məni tam belə əmin elədilər ki, siz narahat olmayın. Ayın 1-i saat 12-də nikah olacaq, heç bir problem yoxdur. Siz gələrsiniz. Biz də gəldik və azı bir saatdan çox həyətdə, binanın həyətində, asan xidmətinin həyətində gözlədik ki, indi gələcəklər. Zəng edirəm, telefonu götürmürlər, çox gec götürürlər, getirəndə də qeyri-dəqiq cavablar. Bilmirik, araşdırırıq, gözləyin, nəyi araşdırırlar, problem nədir, onu da bilmirlər, demirlər. Sadəcə gözləyin, gözləyin. Artıq bir saat gözlə, iki saat gözlə. Yəni, məcbur oldum, artıq mən özüm heç binaya getməmişdim. Mən məcbur oldum, özüm binaya gedim ki, məsələnin yerində araşdırım ki, nə məsələdir. Artıq onda da məsələni araşdıranda məlum olur ki, daha doğrusu, biz bilirdik ki, yəqin ki, bu artıq göstərişdir. Sadəcə bu göstəriş kim tərəfindən, hansı orqan tərəfindən gəldi, bəli, məlum deyildi. Məlum oldu ki, Ədliyyə Nazirliyindən asan xidmətə məlumat gəlib ki, bugün Ədliyyə Nazirliyi səyyar xidməti göstərmir. Yəni, nikah üçün səyyar xidmət göstərmir. Bugün dayandırılıb. Niyə dayandırılıb? Niyə məhz bugün dayandırılıb? O barədə heç bir məlumat yoxdur.
biz yaxşı bunun başqa bir günə təyin olunması haqqında məlumat. O barədə heç ümumiyyətlə məlumat yoxdur. Hətta biz burada onlara məlum olduq ki, Ədliyyə Nazirliyi asan xidmətə şifahi məlumat verib. Şifahi məlumat verdiyinə görə də rəsmi sənədləri olmadığına görə bizə rəsmi cavab verə bilmirlər. Biz israrla tələb edəndən sonra ki, bizə rəsmi cavab lazımdır, bizə rəsmi cavab verin. Bir saat gözlədik, yalnız bir cümlə rəsmi cavablarında bir cümlə idi ki, bu gün yəni bu tarixdə 17 sayca çəkmə müəssisəsində nikah qeyd olmayacaq. Bu sadəcə informasiyadır. Biz də bilirik ki, olmur. Amma səbəb, əsaslar lazımdır ki, niyə olmur, nə üçün olmur. Bunun üçün bir səbəb lazım idi. Və bu məsələdə çox, çünki bilir, məlumdur ki, sənəd rəsmi sənəd olmadı ona görə. Bunlar rəsmi sənəd hazırlaya bilmirlər. O ona zəng edir, bu buna zəng edir. Hər cümlənin, hər sözün necə yazılışını soruşurlar. Yəni sonda bizə bir sənəd kimi bir şey təqdim edirlər. Orada da yenə eyni cümlənin sadəcə biraz söz bazası genişlənmiş bir cümlə verdilər. Yəni orada da yalnız informasiya var idi ki, bu gün nikah olmayacaq. Niyə olmayacaq? O yox idi. Yəni məsələ bundan ibarət. Amma nikah tarixi növbəti vaxt nə vaxt olacaq? Nə vaxta təyin olunacaq? Onu mən bilmirəm. Yəni indi Nigar xanım növbəti addımınız nədən ibarətdir? Mən hüquqi prosedurları bilmirəm, amma prosedurları öyrənib ona uyğun addım atacağam. Ən azı Seymur Həzi siyasətdə və bu həbsdə birinci dəfə deyil, özün məlumatı var. Yəni bu elə bir şeydir ki, biz ikimiz də bilirik ki, hər an hər bir şey ola bilər. Ona görə bizim üçün yəni o qədər də ay gözləmədiyimiz bir şey deyil. Yəni bilirdik ki, nəsə olacaq. Sadəcə bu məsələ burada mı olacaq, həbsdə, xanada mı olacaq, onu bilmirdik. Bir mesaj mı yoxsa bunun səbəbi nə ilə bağlıdır? Bu nə ilə bağlıdır? Yəni nigahı nigah sadəcə onun azadlığa çıxmasını gözləmədən eləməyiniz. Yəni ən azı kimizə sivil və yetkin insanlar olduğumuza görə o sadəcə texniki məsələdir. Ha o nigah həbsxanada olmuş, ha çöldə olmuş, azadlıqda olmuş. O məsələnin mahiyyətini dəyişmir. Yəni əgər cütlüklər evlənmək istəyirsə, yəni heç bir maneə əngəl olmur. Yəni olsa da onları aradan qaldırmaq olur. Seymurun həbsdə olması belə yəni bizim üçün əngəl olmadı. Ən azı bu özünüz yəqin ki gördünüz ki biz bu addımı atdıq. Məlum məsələ problem bizdən qaynaqlanmadı. Asan xidmətlə Əliyyə Nazirliyindən qaynaqlandı da məlum məsələ niyə qaynaqlandı? Seymur Həzi ilə nigaha daxil olmanızın məhz onun həbsdə olduğu müddətə təsadüf eləməsi səbəbi nə ilə bağlıdır? Belə ki azadlıqda evlənmə təklif eləmişdi, onu da qəbul eləməmişdim. Həbsdə təklif elədi, sadəcə təklif elədi, mən də qəbul elədim. Yəni bu qədər bəsit.